Əziz və hörmətli müştərilərimiz, bir maşın malımız da dünən gəldi. Super Qazaxıstan malı. Hər bir sortdan var içində. Angusu, Şarolu, Simentalı, Gelford, Aberdeen. Hər bir cür malımız var. Birisi də var, xırdası da var. Kim istəsə əlaqə sağlasın. Xırdaları 200 kiloya qədər 8 manat. Böyükləri 7 manat 60 qəpik. Çox götürən olsa biraz endirim edəyərik. 153 baş maldır. Dünən gəlibdi. Baxın, baxın. Hamısı erkəkdir. Saxlamalı, ət üçün saxlamalı heyvanlardır.